sesi. Sibis FM-i dinləyicisi studiyada Bəxtiyar Həsənovdur. 31 mart tarixi ermənilər tərəfindən azərbaycanlılara qarşı törədilmiş qanlı qırğının qurbanlarının xatirəsinin anıldığı Azərbaycanlıların soyqırımı günüdür. 1918-ci ilin mart-aprel aylarında Bakı Sovetinin mandatı altında fəaliyyət göstərən Daşnaq Bolşevik silahlı dəstələri tərəfindən Bakı şəhərində, habelə Bakı Qubay Nasiyana daxil olan digər şəhər və qəzalarda xüsusi qədarlıqla kütləvi qırğınlar törədilib və 10 minlərlə dinç sakin məhz etnik və dini mənsubiyyətinə görə qətlə yetirilib. Daha ətraflı Azərbaycan Milli Elmlər Akademiyası Qafqaz Şünaslıq İnstitutunun Qafqaz Siyasəti Şöbəsinin müdiri, tarix üzrə fəlsəfə doktoru Dosent Elnur Kəlbizadə danışacaq. Elnur müəllim, sizi studiyamıza salamlayırıq. Salam, mən də sizi və dinləyicilərimizi salamlayıram. Təşəkkürlər. Elnur müəllim, elə isə ilk olaraq tariximizdə faciəvi anlarla yadda qalan günlər çoxdur. Bunlardan biri də 31 mart soyqırımı günüdür və bir tarixçi alim kimi siz bu hadisələri necə şərh edərdiniz? Ümumiyyətlə, Azərbaycan tarixində bildiyiniz kimi 19-cu əsrdən sonrakı dövr, hansı ki Azərbaycanın bugünkü şimal hissəsinin işğalından sonrakı dönəm müxtəlif qanlı hadisələrlə yadda qalan olmuşdur. Və bu cür hadisələrin niyə baş verdiyini anlamaqdan ötürü və bu cür hadisələrin bir daha təkrarlanmasına yol verməməkdən ötürü və bu cür hadisələrdən dərs çıxarmaqdan ötürü ilk növbədə bu hadisələrin səbəblərinə diqqət yetirməyimiz önəmlidir. Yəni 1918-ci ilin 31 martı əslində bir simvolik gündür. Təbii ki, 1918-ci ildə o dövrdə törədilən soyqırım hadisələri sadəcə olaraq bu tarixi əhatə etməyib, həmçinin sadəcə olaraq mart və aprel aylarını əhatə etməyib, eləcə də coğrafiya baxımından təkcə Bakı quberniyasını əhatə etməyib. O zaman ölkənin müxtəlif ərazilərində, Bakı şəhərində, Şamaxıda, Qubada, Lənkəranda, eyni zamanda Bakı quberniyasına daxil olmayan bölgələrdə, Zəngəzurda, Qarabağda, İrəvanda, Naxçıvanda və s. azərbaycanlılara qarşı kütləvi qırğınlar törədilmişdi. Ümumiyyətlə, 20-ci əsrin əvvəllərindən etibarən biz bu prosesləri izləksək, bir məsələnin şahidi oluruq. 1905-7-ci illərdə biz bilirik ki, Rusiya inqilab, Çar Rusiyasını silkələyən bir neçə hadisələr baş vermişdi. Faktiki olaraq həm imperiyanın mərkəzində, həm müstəmləkəyə çevirdiyi, işğal etdiyi ərazilərdə bir oyanış prosesi baş verirdi. Və imperiyaların hamısı üçün ortaq cəhətlərdən biri nədən ibarətdir? Bu cəhət ondan ibarətdir ki, əgər milli ucqarları işğal edilmiş digər əraziləri əldə saxlamaq istəyirlərsə, imperiyalarda təlatüm yaranırsa, həmin anda ya milli, ya dini zəmində toqquşmaları gücləndirirlər, xalqlar arası toqquşmaları gücləndirirlər və göstərməyə çalışırlar ki, baxın, imperiya olmadan bu xalqlar birlikdə yaşaya bilməzlər. Və bu situasiyaya gətirib çıxarmaqdan ötürü əvvəlcədən məqsəd yönlü iş aparılmışdı. Yəni 19-cu əsrdə Rusiya-Qacarlar müharibələrindən sonra Qafqaza ermənilərin kütləvi şəkildə köçürülməsi və məskunlaşdırılması əslində biraz da bu məqsədlərə hesablanmışdı. Yəni ermənilərin köçürülməsinin birinci məqsədi Çar Rusiyasının burada sosial dayaq yaratmaq istəyi idi. İkinci məqsədi Osmanlı dövləti ilə Qafqaz və Mərkəzi Asiya Türklüyü arasında bir xristiyan zolağı yaratmaq məqsədi idi. Üçüncü məqsədi onlar çox yaxşı Qafqazın coğrafiyasını, Qafqazın da millətlər arası, xalqlar arası münasibətləri çox gözəl bilirdilər. Və bu, burada etnik rəngarənglik daim Qafqazda, həm Şimali Qafqazda, həm Cənubi Qafqazda o qədər rəngarənglik mövcud olub. Xalqlar, millətlər bir yerdə elə qaynayıb qarışıblar ki, bunların arasında təxribatın törədilməsi üçün bir yad ünsür, bu düşüncəyə yad olan bir ünsür, Qafqaz düşüncəsinə, ümumi Qafqaz evi düşüncəsinə yad olan bir ünsür gətirilməli idi. Və bunun üçün ən əlverişli vasitələrdən biri ermənilər idi, həm də ermənilərin Qafqazda ən böyük xalq olan, millət olan
Azərbaycan türklərinə qarşı bir patoloji nifrəti var idi. Bu Azərbaycan türklərinə yönəlməmişdi. Həm də Türkiyədə Osmanlı imperiyasının ərazisində türklərə yönəlmişdi və bundan Çar Rusiyası istifadə etməyə çalışırdı. Və gətirilən bu ermənilər hər hansı bir təlatümlü hadisələr dövründə çox əlverişli vasitə idilər millətlər arası qırğınlar törətməyə. Və 1905-7-ci ildə baş verən hadisələr zamanı, hansı ki bu tariximizdə bəzən erməni-müsəlman davası, erməni-azərbaycanlı müharibəsi kimi adlanır, bu hadisələrdə milli qırğınların törədilməsində bunlardan aktiv şəkildə istifadə etmişlər. 1917-ci ilə gəldiyimiz zaman Çar Rusiyası dağılır və Çarlığın, imperiyanın yeni formada bərpası ilə bağlı müxtəlif qüvvələr mübarizə aparırlar. Çarın generalları var. Onlar keçmiş imperiyanı bərpa etməyə çalışırlar. Bolşeviklər yeni ideologiya altında yenə də imperiya sərhədlərini bərpa etməyə çalışırlar və milli oyanışa rəhbərlik eləyən partiyalar var. Gürcülər üçün bu menşeviklərdir. Biz bilirik ki, Gürcüstan Demokratik Respublikasının qurulmasında da menşeviklərin siyasi rolu kifayət qədər güclüydü. Ermənilər üçün bu Daşnak Sütun partiyasıdır. Azərbaycanlılar üçün bu Müsavat partiyasıdır. Və bir də bolşeviklər var. Bolşevik ideologiyası var burada. Xüsusən bunların aşağı təbəqələr üçün cəlb edici bir ideyası var. Bu cəlb edicidir bu ideyalar. Amma o dönəmdə keçirilən seçkilərin nəticələrinə baxsaq, əvvəlki biraz əvvəldə hətta Dumaya keçirilən seçkilərin nəticələrinə baxsaq, yerlərdə keçirilən seçkilərin nəticələrinə baxsaq, baxırıq ki, Azərbaycan siyasi düşüncəsini, milli düşüncəsini o zaman üçün təmsil edən Müsavat partiyası kifayət qədər bolşevikləri də digər siyasi partiyaları da üstələyir. Birinci biz prosesə baxmalıyıq, çünki biz 18-ci il hadisələrindən danışırıqsa, burada deyirik ki, Daşnak quldur dəstələrinə, Erməni Milli Komitəsinin dəstələrinə şərait yaradan Bakı Sovetindən söhbət gedir. Bəli. Burada bolşeviklərdən söhbət gedir. İndi bolşeviklər niyə birinci bu partiya ön plana çıxır? Ona görə ki, Müsavat Partiyası Bakıda formalaşır. Bunun adının da mənası bərabərliyi deməkdir. Bunun yönəldiyi nisbətən aşağı təbəqələrdir. Yəni, bolşeviklər kimi bu partiyanın da hədəf kütləsi aşağı təbəqələrdir. Burada bir mübarizə gedir. Sonradan Müsavatla Gəncədə yaranmış və Azərbaycan burjuaziyasının, milli elitasının partiyası olan Türk Ədəmi Mərkəziyyət Partiyası birləşirlər vahid ad altında. Belə demək mümkünsə, elə bir siyasi qüvvə ortaya çıxır ki, bu həm fəhlələrə, kəndlilərə, aşağı təbəqələrə müraciət edirdi. Onların dəstəyini alırdı. Həm də milli burjuaziyanın, ziyalıların və s. dəstəyini alırdı. Və bu partiyanın bu şəkildə siyasi güc şəklində ortaya çıxması bolşeviklərə bunlarla mübarizədə xeyli bolşevikləri uduzdururdu, belə demək mümkünsə. Onlar, o anda onların təbii müttəfiqinə kim çevrilə bilərdi? Onlar düşündülər ki, bu təbii müttəfiqə ermənilər, Daşnak Sütun partiyasının hansı ki əlində də quldur dəstələr var idi. Birinci Dünya müharibəsində iştirak edən Çar ordusunun tərkibində erməni drujinaları var idi. Hansı ki Osmanlı dövlətinə qarşı mübarizə aparmışdılar. Müharibə bitdikdən, daha doğrusu Rusiya Çar Rusiyası dağıldı, müharibədən çıxdıqdan sonra bu dəstələr, bu silahlı dəstələr qayıtmışdılar Qafqaza. Müxtəlif formalarda bunlar silahlarını da saxlayırdılar, amma tabe olacaqları bir mərkəz yox idi. Artıq bunlar hamısı Daşnak Sütunun nəzarəti altında idilər. Bolşeviklər bu hadisələrdən istifadə etməyə çalışdılar və eyni zamanda Azərbaycan milli qüvvələrinə dəstək verə biləcək Bakı ətrafındakı müxtəlif hərbi gəmilərin tərk silah edilməsi işi həyata keçirildi, generalların həbsi həyata keçirildi və s. Bu şəkildə Bakıda qırğınlara şərait yaratmış oldular. Elnur müəllim, 1918-ci ildə törədilən qırğınlara sonradan Azərbaycan Xalq Cümhuriyyəti tərəfindən necə qiymət verildi? Aha. Yəni, günahkarların cəzalandırılması? Ümumiyyətlə, 1918-ci ildə törədilən qırğınlara dair çoxsaylı faktlar, həm maddi dəlillər, həm də sənədlər kifayət qədər çoxsaylıdır və bunda Azərbaycan Xalq Cümhuriyyətinin, hökumətinin xüsusi rolu vardır. Biz maddi dəlil dediyimiz zaman nəyi nəzərdə tuturuq? Məsələn, Quba Memorial Kompleksinin simasında biz orada, burada aşkarlandı, burada qalıqlar, insan skeletləri, bunların üzərində kifayət qədər çox ciddi zorakılıq əlamətləri var. Antropoloji baxımından təhlil etdiyimiz zaman görürük ki, təkcə Azərbaycan türklərinə qarşı deyil, orada olan digər millətlərə, o cümlədən yəhudilərə qarşı da ermənilər amansızcasına burada bir qətliam, bir qırğın, bir soyqırım həyata keçirmişlər. Naxçıvan bölgəsində, məsələn, Ulfa rayonunun Yaycı kəndində, bugün orada soyqırım abidəsi var. O kənddə, oradakı kəndlərin bir çoxunda çox ciddi qırğınlar həyata keçirilmişdi. Hətta
Həmin kənd Araz çayının sahilində yerləşir. Araz çayının sahilində yerləşdiyi hissələrdə bəzi hallarda indi də çay suları torpağı yuduqca oradan bəzi hallarda, bəzi yerlərdə insan skeletləri üzə çıxır, hansı ki üzərində də zorakılıq əlamətləri olub. O kənd çay qırağında yerləşdiyi üçün və bir tərəfdən erməni quldur dəstələri kəndə basqın etdikləri üçün kənd əhalisi bu hücumlardan qurtarmaq üçün çayın ən dərin axarına belə daxil olub. Təbii ki, orada onların xeyli hissəsi uşaqlı, qadınlı və s. Həlak olublar və bu cürdə maddi qalıqlar həm də təkcə orada deyil, Lənkəran bölgəsində, Şamaxıda və digər ərazilərdə qalmaqdadır. Belə demək mümkünsə, soyqırımı sübut edən real maddi faktlar kifayət qədər çoxdur. O ki, qaldı Azərbaycan Xalq Cumhuriyyətinin dövründə. Azərbaycan Xalq Cumhuriyyətinin dövründə bununla bağlı komissiya, xüsusi komissiya yaradılmışdı, araşdırma komissiyası yaradılmışdı və bu araşdırma komissiyası həm şahid ifadələrini toplamışdı, həm soyqırıma uğrayan şəxslərin sayı ilə bağlı araşdırmalar aparmışdı. Soyqırıma o dövrdə uğrayan şəxslərin sayı ilə bağlı həm Bakıda, həm digər bölgələrdə, həm də ümumi sayı ilə bağlı məlumatlar kifayət qədər fərqli mənbələrdə fərqli şəkildə göstərilir. Məsələn, bu araşdırma komissiyasının materiallarına görə o dövrdə ölkə ərazisində ümumilikdə 30 minə qədər insan soyqırıma uğradılmışdı. Bu aktların qurbanı olmuşdu. Bəzi digər mənbələr 50 min göstərir bu rəqəmi. Hətta 70 min. Bəli, 70 minə qədər də çıxan mənbələr var. Maraqlı məsələlərdən biri nədən ibarətdir? Bu soyqırımın miqyasını təsəvvür etmək üçün məncə bu fakt yetərlidir. Biz Bakıda bilirik ki, 10-12 min daha artıq rəqəmlər göstərilir. O zaman İranın, daha doğrusu Qacarlar dövlətinin Bakıda konsulu olmuş Səyid Marağayı yazırdı ki, sadəcə olaraq onun göstərişi ilə Bakı küçələrindən 5 min müsəlmanın cəsədləri toplanılıb dəfn edilmişdi. Soyqırım qurbanlarının cəsədləri toplanılıb dəfn edilmişdi. Bu sadəcə olaraq bir konsulun verdiyi məlumatdır və bir konsulluğun belə deyək, nəzarəti altında həyata keçirilmiş müəyyən işlərdir. Bu hadisənin şahidləri həm tarixi mənbələrdə təkcə azərbaycanlılar deyil, digər millətlərdən olan şahidlər var. Çoxlu sayda təhqiqat komissiyasının sənədlərində də bunlar əksini tapıb. Yahudi millətindən olan şəxslər bu qırğınların necə qanlı törədildiyi ilə bağlı ifadələr vermişlər. Polyak əsilli şəxslər, xüsusən Balaxanı istiqamətində bir ailənin 8 yaşlı üzvündən 40 yaşlı üzvünə qədər hamısının gözlərinin önündə güllələndiyi ilə bağlı məlumatlar vermişdilər. Qacarlar dövlətindən o zaman Bakıya bilirsiniz, Cənubi Azərbaycan ərazilərindən də çoxlu sayda işləmək üçün insanlar gəlirdi. Belə şəxslərdən biri, səhv etmirəmsə, Tağzadə soyadlı bir şəxs deyirdi ki, bu erməni quldur dəstələri, daşnaqların hərbi dəstələri, bu soyqırımı törədənlər bilə-bilə ki, Bakıda üz-üzə yerləşən iki mehmanxana var idi. Bunlardan biri Dağıstan mehmanxanası idi. Bu mehmanxanaların içində müsəlmanların, insanların olduğunu bilə-bilə buraları atəşə tutması, yandırması ilə bağlı müxtəlif şahid ifadələri var. Və beləliklə də əslində o dövrdə belə bir komissiyanın yaradılması, Xalq Cumhuriyyəti tərəfindən bu materialların toplanılması, şahid ifadələrinin toplanılması bugün kifayət qədər bizim bizə ciddi dəlillər verir ki, bu soyqırımla bağlı məsələlərin tədqiq olunmasında, dünyaya çatdırılmasında və s. Bu mənbələrdən istifadə edilsin. 1991-ci ildə Azərbaycan öz müstəqilliyini əldə etdiyidən sonra bu hadisələrə siyasi qiymət verilməsi və dünyada tanınılması istiqamətində hansı işlər görüldü? 1991-ci ildə Azərbaycan Xalq Cumhuriyyətinin varisi kimi Azərbaycan Respublikasının ikinci dəfə müstəqilliyini əldə etməsi həm də o dövrdə baş verən hadisələrə Azərbaycan Respublikasının hüquqi və siyasi qiymət verməsini şərtləndirən əsas amillərdən biri idi. Nəinki 1918-ci ildə baş verən hadisələrə, ümumiyyətlə 20-ci əsrin əvvəllərindən 20-ci əsrin sonuna qədər ermənilər tərəfindən azərbaycanlılara qarşı törədilmiş qırğınlara, soyqırımlara ən mükəmməl şəkildə qiymət verilən tarixi sənədlərdən biri 1998-ci ildə Ümumilli Lider Heydər Əliyev tərəfindən imzalanan sənəddir. Niyə biz bu sənədi mükəmməl bir sənəd adlandırırıq? Biz çox zaman görürük. Baxın, 1918-ci il soyqırım hadisələrindən danışdığımız zaman, 92-ci il Xocalı soyqırımından danışdığımız zaman bəzi hallarda hətta tədqiqatçılarımızın belə ifadələri düzgün seçməməsinin şahidi oluruq. Misal üçün deyək ki,
Eğer bir hadisenin adı soyqırımdırsa, bunu qətliam şəklində, qırğın şəklində ifadə etdiyiniz zaman artıq orada dəyişik fikirlər yarana bilir. Hətta soyqırımı ilə bağlı xarici ölkələrdə aparılan belə deyə, müzakirələrdə qoyulan abidələrdə bəzi hallarda görürük ki, bu abidələrin üzərinə misal üçün deyək, Xocalı soyqırımı abidəsi deyil, Xocalı qətliamı abidəsi şəklində, Xocalı qırğın abidəsi şəklində ifadələrdən istifadə olunur. O sənəddə isə, sözü gedən həmin sənəddə isə, ümumili tərəfindən imzalanan həmin sənəddə isə, ermənilərin tarix boyunca azərbaycanlılara qarşı törətdiyi bütün hadisələrin adları dəqiqliklə verilib. Misal üçün, 1905-7-ci illərdə törədilən hadisələrlə bağlı bunun qırğınlar olduğu, talanlar olduğu ilə bağlı, dəqiq təsbit olunub. 1918-ci ildə baş verən hadisələrin soyqırım olması ilə bağlı məsələ dəqiq şəkildə təsbit olunub. 48-53-cü ildə baş verən hadisələrin deportasiya olması ilə bağlı məsələ dəqiq şəkildə təsbit olunub və bu şəkildə bu proseslər davam edir. Bu baxımdan mən hesab edirəm ki, tədqiqatçılarımızın da bu mövzunu araşdıran, dünyaya çatdırmağa çalışan müxtəlif ictimai statuslu şəxslərin də jurnalistlərin bizim də istinad etməli olduğu başlıca sənədlərdən biri məhz budur. Təkcə bu hadisəni deyil, ermənilər tərəfindən azərbaycanlılara qarşı törədilmiş digər hadisələrin də, yəni dəqiq adlandırılmasının üçün istinad edə biləcəyimiz başlıca sənədlərdən biri budur. Hansı ki, müstəqil Azərbaycan Respublikası tarixində 1918-ci il hadisələrinə hüquqi və siyasi baxımdan verilən, yəni ən mükəmməl qiymətlərdən biri hesab edilə bilər. Elnur müəllim, yekun olaraq bu hadisələrdən alacağı ibrət dərsləri nədən ibarətdir? Tarix baxımından zaten bu çox önəmli məqamlardan biridir. Siz, biz bir xalq olaraq hadisələrdən hansı nəticəni çıxarırıq? Ümumiyyətlə, xalqların etnopsixologiyasına diqqət yetirən tədqiqatçılar bir neçə qrupda təsnifat aparırlar və o təsnifatlardan biri də o belədir ki, var qarışıqlıq dövrünün xalqları, qarışıqlıq dövründə uğur qazanan millətlər var, sabitlik dövrünün xalqları, sabitlik dövründə uğur qazanan millətlər. Biz iki milləti, Qafqazdakı iki milləti müqayisə edək. Ermənilər qarışıqlıq dövrünün millətidirlər. 19-cu əsrin əvvəllərində Rusiya-İran müharibəsi baş verir, qarışıqlıq baş verir, ermənilər gəlir tarixi Azərbaycan torpaqlarına yerləşirlər. 5-7-ci illərdə qarışıqlıq baş verir, müxtəlif yerlərdə azərbaycanlıları qırırlar. Birinci Dünya müharibəsi və Rusiya imperiyasının dağılmasından sonra qarışıqlıq baş verir. Bunlar müxtəlif vasitələrlə Qafqazda heç vaxt olmayan dövlətlərini qururlar, İrəvan şəhərini bizdən alırlar. 20-22-ci illərin qarışıqlığında Zəngəzurun qərb hissəsini Azərbaycandan qoparıb Ermənistana birləşdirirlər. 80-88-ci illərin qarışıqlığında Qarabağı ələ keçirməyə çalışdılar, hansı ki Ali Baş Komandanın rəhbərliyi ilə şanlı Azərbaycan ordusu xilas etdi o torpaqlarımızı. Azərbaycanlılar isə sabitlik dövrünün millətidirlər. Bizdə sabitlik olanda, dövlət hakimiyyəti güclü olanda, biz də güclü dövlətə malik olanda hər zaman qazanmışıq, hər zaman uğur qazanmışıq və 1918-ci ildə baş verən hadisələr də məhz qarışıqlıq dövründən düşmənlərimizin istifadə edərək bizi, belə demək mümkünsə, cəzalandırmaq istəyi, əlimizdəkiləri əlimizdən almaq istəyi, Bakını Azərbaycandan qoparmaq niyyətlərindən irəli gəlirdi. Bundan çıxaracağımız ən böyük dərs budur. Bizdə daim güclü dövlət hakimiyyəti olmalıdır, milli birlik daim olmalıdır və biz sabitlik olduqda daha yaxşı inkişaf edirik, millət olaraq daha yaxşı uğurlara imza atırıq. Elnur müəllim, dəyərli vaxtınıza görə və dəyərli fikirlərinizə görə təşəkkür edirəm. Çox sağ olun, mən təşəkkür edirəm. Təşəkkürlər. Həm söhbətim Azərbaycan Milli Elmlər Akademiyası Qafqaz Şünaslıq İnstitutunun Qafqaz Siyasəti Şöbəsinin müdiri, tarix üzrə fəlsəfə doktoru, dosent Elnur Kəlbizadə 31 mart Azərbaycanlıların soyqırımı günü ilə bağlı danışdı. CBC FM-i dinləməyə davam edin. Facebook və YouTube-da bizim CBC FM Azərbaycan səhifələrimizə abunə olun.